Salam, kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ötən gün Azərbaycanın Tovuz rayonu istiqamətində Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın hərbiçisinin şəhid edilməsi və bir nəfərin yaralanmasına Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu səssiz qalmayaraq Ermənistana qarşı sərt fikirlər səsləndirib və şəhidimiz Elşən Məmmədovun ailəsinə başsağlığı verib. Stat. Ermənistanın hücumu nəticəsində şəhid olan Elşən Məmmədova Allahdan rəhmət ailəsinə və Azərbaycan xalqına başsağlığı diləyirəm. Statın sonu. Mövlüt Çavuşoğlu həmçinin qeyd edib ki, Ermənistanı təcavüzə son verərək ağlını başına toplamağa çağırıram. Can Azərbaycanın haqq davasında daima yanındayıq. Türkiyə Milli Müdafiə Nazirliyi də Ermənistanı ateşlə oynamağı dərhal kəsməyi çağırıb. Nazirlik rəsmisi Twitter səhifəsi vasitəsilə yayımlanan açıqlamasında bildirib ki, Dağlıq Qarabağı hüquqsuzca işğal edən Ermənistan indi də Tovuz bölgəsində atəşkəs rejimini pozaraq bir qəhrəman Azərbaycan əskərimizi şəhid etdi. Şəhidimizə Allahdan rəhmət, Azərbaycan xalqına başsağlığı diləyirik. Prezidentin keçmiş köməkçisi Əli Həsənovun Türkiyəni tərk edərək Abu-Dabiyə getdiyi deyilir. Məlumata görə Cleveland xəstəxanasında müalicə olunur. Əli Həsənov müalicə olunsa da nədənsə xəstəxanada yatmır. Müalicə prosesini aldıqdan sonra xəstəxanadan çıxır və qeyri müəyyən yerdə gecələyir. Səhhətinin kritik olduğu deyilən Əli Həsənovun müalicə prosesinin necə nəticələnəcəyi isə məlum deyil. Qeyd edək ki, bir neçə il bundan öncə açıq ürək əməliyyatı keçirən Əli Həsənovun ürəyində yenidən problemlər yaranıb. Özü mediaya açıqlamasında bildirib ki, həm ürəyində, həm də boyun damarlarında ciddi problemlər aşkarlanıb. Xatırladaq ki, Əli Həsənovun bir neçə gün bundan öncə Dubayın ən bahalı çimərlik istirahət mərkəzlərinin birində səhər yeməyi yeyən zaman görüntüləri çəkilmişdi. Əli Həsənovun xəstəxanada yatmaması, bahalı otellərdə istirahət etməsi bizə onu deməyə əsas verir ki, Həsənovun vəziyyəti heç də pis deyil. Bugün Bakı Apellyasiya Məhkəməsində Azərbaycanın Serbiya, Montenegro, Bosniya və Hersegovinyadakı səfiri Eldar Həsənovun məhkəmə prosesi keçirilib. Həsənovun girov müqavilində ev dustaqlığına buraxılması üçün etdiyi müraciəti hakim Rəşad Abdullov təmin etməyib və o həbsdə qalıb. Xatırladaq ki, Eldar Həsənov Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb avqustun 14-də Səbail rayonu məhkəməsi tərəfindən onun barəsində 3 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Eldar Həsənov Cinayət Məcəlləsinin 308.2 və 308.1.1-ci maddələri ilə ittiham olunur. Dərs ilinin başlamasından bu günə dək 95 şagird və 26 işçi heyəti olmaqla 121 nəfərdə koronavirus aşkarlanıb. Bugün olan məlumat əsasən koronavirusa yoluxma ilə əlaqədar Respublika ərazisində cəmi bir məktəbdə, Quba rayonu Qamqam kənd orta məktəbində 8 müəllimin virusa yoluxması səbəbindən əyani formada tədris dayandırılıb, distant formaya keçirilib. Müəllimlər arasında kütləvi yoluxmanın səbəbi olaraq sosial məsafənin qorunmaması və şəxsi gigiyena vasitələrindən istifadə edilməməsi ehtimal olunur. Bakıda müəllim və şagirdlərdə koronavirusun aşkar edilməsi səbəbindən 4 sinifin fəaliyyəti distant formaya keçirilib. Ötən günlər ərzində isə şagirdlər arasında məktəb daxili yoluxma hallarına rast gəlinməyib qeydə alınmış yoluxmaların ailə daxili şəraitdə baş verməsi müəyyən edilib. Bəs məktəblər yenidən bağlana bilərmi? Məsələyə münasibət bildirən Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov bildirib ki, yaydıqları məlumat o demək deyil ki, məktəblər bağlanacaq. Pandemiya dövründə yaşadığımız üçün məktəbdə də yoluxma halları ola bilər. Məktəblərin bağlanması ilə bağlı qərar isə operativ qərargah verir. Təhsil Nazirliyi həmçinin bütün şagirdləri, valideynləri, müəllimləri və işçi heyətini sosial məsafəni qorumağa, şəxsi gigiyenik vasitələrdən mütəmadi olaraq istifadə etməyə və sanitar gigiyenik qaydalara əməl etməyə çağırıb.
Azərbaycanda şadlıq sarayları, mərasim zalları və ticarət mərkəzlərinin fəaliyyəti yenidən bərpa oluna bilər. Məlumata görə artıq bununla bağlı yerli icra hakimiyyəti orqanlarına göstəriş verilib. Bütün rayonlar üzrə sözü gedən obyektlərin işlək sahələri rayon icra hakimiyyətinin əməkdaşları tərəfindən rəsmi qeydiyyata alınıb. Yaxın zamanlarda toy və yas mərasimləri ilə bağlı yumşalmaların olacağı, eləcə də ticarət mərkəzlərinin müəyyən qaydalarla fəaliyyətə başlayacağı deyilir. Avropa Şurası Parlament Assambleyasının həmməruzəçiləri müxalif siyasətçi Tofiq Yaqublunun ev dustaqlığına buraxılmasını alqışlayıb. Aşbanın Azərbaycan üzrə həmməruzəçiləri Ser Joker Gale, Stefan Şennak və Suna Evarstotelin bəyanatında deyilir ki, Tofiq Yaqublunun həbsinin ev dustaqlığı ilə əvəz olması alqışlanası ilk addımdır. Məruzəçilər Azərbaycan məhkəməsinin Tofiq Yaqublunun işinə Avropa Şurasının ədalətli məhkəmə standartlarına uyğun baxacağına ümid etdiyini də deyib. Stat, bu, bizə ümid verir ki, Azərbaycan hakimiyyəti cənab Yaqublunun cəzası ilə bağlı narahatlığımızı həll edəcək və ədalətli mühakimə olunması üçün Avropa Şurasının standartlarına uyğun olaraq işə baxılacaq. Cənab Yaqublunun aclıq aksiyasının dayandırması qərarı da gərginliyimizi azaltdı. Statın sonu. Dünəndən itibarən mülki vətəndaşlar və ehtiyatda olan hərbiçilər hərbi təlimlərə cəlb olunduğu kimi, deyəsən, avtomobillər də bu təlimlərə cəlb olunur. Belə ki, Azərbaycanın bəzi bölgələrində pikap modelli avtomobillər yığılır. Polis sentyabrın 21-də bu cür avtomobil sahiblərini saxlayaraq eyni model avtomobillə qəza törədildiyindən cərimə meydançasına gedərək aydınlaşdırma aparmağın lazım olduğunu deyib. Vətəndaşlar bildirirlər ki, cərimə meydançasına gedəndə onlara deyilib ki, avtomobilləri hərbidə lazım ola bilər. Ona görə siyahiyə alınır. Kəmra Mahmudov adlı vətəndaşın sözlərinə görəsi qax yolunda hərəkət edərkən onun Toyota markalı avtomobili yol polisi tərəfindən səfərbərlik adı ilə əlindən alınıb. Bəs vətəndaşların şəxsi əmlakı sayılan avtomobilləri bu cür əllərindən alına bilərmi? Müharibə dövründə təkcə döyüşə bilən hərbi vəzifəli vətəndaşlar deyil, həm də nəqliyyat vasitələrinin səfərbər edilməsi qanunvericilikdə nəzərdə tutulur. Bu, dünyanın bütün ölkələrində, hətta nəhəng hərbi büdcəyə malik olan ölkələrdə də belədir. Ölkəmizdə bu məsələni dəqiq tənzimləyən qanunvericilik mövcuddur. 17 may 2005-ci il 916 nömrəli qanunla təsdiq edilmiş hərbi nəqliyyat vəzifəsi haqda əsasnamədə və bəzi digər qanunvericilik aktlarında detallar əksini tapıb. Nazirlər Kabinetinin 2006-cı il 16 fevral tarixli 51 nömrəli qərarı ilə vətəndaşlarda müxtəlif dövlət və özəl təşkilatlarda olan zərurət yarandıqda silahlı qüvvələrin ehtiyacları üçün səfərbər edilə bilən nəqliyyat vasitələrinin siyahısı təsdiq edilib. Siyahıda yüksək keçidli minik avtomobilləri, xüsusi yük avtomobilləri, ümumqoşun təyinatlı xüsusi avtomobillər, sanitar avtomobilləri, sərnişin avtobusları, evokatorlar, müxtəlif traktorlar və s. var. Adətən, xüsusi ehtiyac olan istismarı rahat və asan olan həm də dözümlü nəqliyyat vasitələri səfərbər olunur. Məsələn, UAZ, Niva, müxtəlif pikablar, Ural, Zil 131 və s. Baha, incə davranış tələb edən ciplər bu işdə heç nəyə yaramır. Lakin, vətəndaşlar bundan heç də narahat olmamalıdır, çünki qanunvericiliyə görə təşkilatların və vətəndaşların mülkiyyətində olan nəqliyyat vasitələrinin səfərbər edilməsi ilə əlaqədar vurulmuş zərərin əvəzinin dövlət tərəfindən ödənilməsi nəzərdə tutulur. Yəni, səfərbərlik üçün cəlb edilən nəqliyyat vasitəsi sıradan çıxarsa, yararsız hala düşərsə, vətəndaşın pulu tam ödənilir. Ancaq polislərin vətəndaşlardan avtomobillərini müxtəlif absurd bəhanələrlə əllərindən almaqdansa, mövcud vəziyyəti izah edib vətəndaşın könüllü sürətlə avtomobilini təslim etməsi daha doğru olardı.
Vətən üçün canını verməyə hazır olan vətəndaşlarımız avtomobilini verməyəcək? Daxili İşlər Nazirliyi pikap tipli avtomobillərin dövlət yol polisi postlarında saxlanılması ilə əlaqədar yayılan məlumatlara münasibət bildirib. Bununla bağlı Nazirliyin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2006-cı il 4 aprel tarixli 96 nömrəli qərarı ilə təsdiq edilmiş hərbi nəqliyyat vasitələrinin uçot qaydalarına əsasən silahlı birləşmələrə və xüsusi birləşmələrə vaxtında, keyfiyyətli və tam həcmdə təqdim edilməsi məqsədi ilə hərbi nəqliyyat vasitələrinin texniki vəziyyətinin plan üzrə Daxili İşlər Nazirliyinin dövlət yol polisi və nəqliyyat vasitələrinin dövlət qeydiyyatını aparan digər təşkilatlar ilə birlikdə yoxlanması nəzərdə tutulur. Pikap tipli və texniki imkanları onlara uyğun olan digər xüsusi təyinatlı nəqliyyat vasitələri Nazirlər Kabinetinin 2006-cı il 16 fevral tarixli 51 nömrəli qərarı ilə təsdiq edilmiş siyahıdakı yüksək keçidli avtomobillərin koordinasiya kateqoriyasına aid olduqlarına görə həmin nəqliyyat vasitələrində yolsuzluq şəraitində istismar sisteminin texniki müayinəsi, nəqliyyat vasitələrinin uçot qeydiyyat göstəricilərinin dəqiqləşdirilməsi və istifadə olunduqları ərazinin müəyyən edilməsi məqsədi ilə stasionar postlarda saxlanılır və bu haqda sahiblərinə məlumat verilir. Xatırladaq ki, dünən sosial şəbəkələrdə pikabların stasionar polis postlarında saxlanılaraq cərimə meydançalarına aparılması ilə bağlı məlumatlar yayılıb. Rusiya Silahlı Qüvvələri Qafqaz 2020 strateji təlimlərə başlayıb. 21-26 sentyabr tarixində baş tutacaq və 80 mindən çox hərbiçinin qatıldığı təlimlər Rusiyanın cənubundakı hərbi poligonda start götürüb. İştirakçılar Milli Qvardiya, Fövqəladə Hallar Nazirliyi, Hava Hücumundan Müdafiə Qüvvələri, Hərbi Dəniz Qüvvələri, Logistika və Texniki Dəstək və Döyüş Qoşunlarının hərbiçilərindən ibarətdir. Təlimi Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimovun idarə edəcəyi deyilir. Qoşunların əsas əməliyyatları Cənubi Hərbi Dairədəki Prudboy, Aşulluq, Kapustinyar, eləcə də Arzgir və Kapanskaya hava poligonlarında, həmçinin Qara və Xəzər dənizlərinin sularında keçiriləcək. Təlimlərə 200 tank, 450-yə qədər piyada döyüş maşını və zirehli heyət daşıyıcısı, 200-ə qədər topçu və çoxsaylı raket sistemi cəlb olunub. Sulara aid 40-a yaxın döyüş gəmisi və əlavə kiçik gəmi, 3000-dən çox Xəzər dəniz donanmasının birləşmələri və hərbi hissələrin hərbiçiləri, habelə 10 təyyarə Qafqaz 2020 təlimlərinə qatılacaq. Qafqaz 2020 təlimlərinə Ermənistan, Belarus, Çin, Pakistandan minə qədər hərbiçi dəvət edilib. Azərbaycan, İndoneziya, İran, Qazaxıstan, Tacikistan və Şri-Lankadan nümayəndələrin müşahidəçi qismində iştirak etməyi planlaşdırılıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.